Hə əzizlərim, deməli 10 dəqiqəlik olduğu üçün video yarımçı qaldı və ərizə bu oldu. Nə qədər doğrudur? Yəni ki, 270 gəlib icraat şöbəsinə deyir ki, 270 manat ödəyəcəm, 70 manat ödəmək barədə ərizə yazır. Özü də deyir ki, həqiqətən 70 azayın təyin edilib. Bir həqiqəti var, təyin edilib və həqiqətən mən imtina ərizəsi yazmışam. Baxın, bu da mənim imtina ərizəmin kopyası, harada ki, qol çəkilib. Və Zaur Əlizadə niyə ərizə olmadığı halda mənə yalandan deyir ki, ərizə var, özdə 270 manat. Buna aferizm deyirlər də, buna düpədüz, dələduzluq deyirlər. Mən nə bilim, sabahları mənim kartımdan kibir formada istifadə etməyəcəklər. Kimsə pul köçürdən deyə, özüm pul köçürdüküm halda o puldan, o kartdan pullar çəkilməyəcək, mən hardan bilim. Və nə qədər dövlət qulluqçusu etiketinə bu yalan uyğundur. Əgər vəkil öyrədibsə, vəkil müdafiə edir. Amma fırıldaqlar vəkil etiketinə uyğun deyil. Vəkilin mansiyasına, vəkil adına ləkədir. Bu yalandır, Zaur müəllim. Sizə yalandır. Hər yana şikayət göndərmişəm. Baxacaqlar, baxmayacaqlar, bilmirəm. Amma Fuad müəllimin də yanına gedəcəm. Fuad Ələsgərovun. Onlar belə cəzalandırmasa, mən Allaha tapışırmışam. Müslümün anası Cəvahiri, könülü, ögey ananı, ögey ananın doğduqları 18 yaşdan sonra baxmadı. 18 yaşacan işim yoxdur, uşaq idilər. 18 yaşdan sonra hələ bu həngamını. Müslüm deyir, gedib danışaram uşaqlarla. Uşaqlarla niyə danışırsan? Yox, bir yalvaracam, sənin uşaqları var. Bacısan, qardaşsan, bomba bacıyam, bomba qardaşam deməyəcəksən. Sən kənan adada oxuyan və sən psixoloq nəzrin, bomba bacı qardaş deyilsin. Bir-birizə qarşı ola bilər, ona qarşı yox. İlahi ədalətlər də olur. İlahi ədalətlər o demək deyil ki, kimisi öldürəcək, kimisi xəstə edəcək. İlahi ədalətlər müxtəlif cür olur. Kimini mükafatlandırır, kimini cəzalandırır. Biz məsəl üçün, mənim mama, rəhmətli baba həmişə fikirləşmişik ki, nəyə görəsə yəqin cəza olub, amma o cəzanı mən çəkirəm Müslümgülün cəzasıdır. Onların bir əmsi oğlu vardı. Ümumiyyətlə, onlarda genetikdir. Mənim qaynanamda da müəyyən xüsusiyyətlər var idi. Psixoloji pozuntular o yoldaşımda da şər deyil. Müsəlimdə olan hərəkətlərdir. Mən sizə onu sübut edə bilməyəcəm. İndi onu edir, etmir, arvadı görür, görmür. O hərəkətləri deyə bilmərəm. Onun əmsi oğlu yalan doğru, güya ki, əldən düşmüşdü. O, yekə deyə, məndən 2 yaş kiçikdir. Bəlkə də nəvələri var. Biraz əqli geriliyi var idi. Onu həmişə doluyurdular. Qulunu görmüsən, qulunu görmüsən. Qulunları görürsə, qulunun atanası və qulu və bil ki, mənə həmişə pisimə gəlirdi ki, o insanı mən görməmişdim, yoldaşını görmüşdüm, anasını görmüşdüm. Onu niyə doluyurlar? İndi Allah da daha əqli yaradıb. Mən elə insan ki, əqli geriliyi olan insana yazığım gəl, mənə əqli övlad verdi. Amma onun güldüyünə görə o əqli övlad mənə qismət oldu. Oğlum başımın tacıdır. Yəni ki, genetik olaraq onlardan keçir. Mən heç vaxt bunu demirdim. Nəysə, onu da qoyduq qırağa. Əgər getmirsən, kişi kimi söz verirsən ki, 270 manat ödəyəcəm, vicdanına mı sığınmısan, nə olub, vicdanım mı oyanıb, o 70 manat ərizə nədir? Lap arvadın deyib ki, eləmə elə. Lap anan deyib, eləmə elə. Lap o vəkil deyib, eləmə elə. Sən kişisən, kişinin yumruğu sözü bir olar. Deyər ki, lap uşaqların deyib, deyər, ay arvad, sənin öz yerin, uşaq sənin doğduğun uşaqların da öz yeri, onun da öz yeri. O uşaq mənim, sənin doğduğun uşaqlarından eyni hüquqa malikdir. Sənin uşaqların, mənim pulum yoxdur, gedib işləyə bilər, sən də işləyə bilərsən, amma uşaq işləyə bilməz. Ana milyoner ola bilər, inşallah mən milyoner olaram. Amin Allaha. Amma ata məsuliyyət eləməlidir. O uşağa, əslində atada vicdan olsa, oturar, qızın da qoydum qırağa, oğluna bələkdən bu vaxtaca nələr xərcləyibsə, pampersindən tutmuş nələrəcə. O necə oturmuşdu, 2000 vermişəm, 8000 olub, qəpiyinəcə kalkulyasiya eləyib, buğalçılığını yadına salıb. Kalkulyasiya eləyər və dollarla ödəyər və indiki kursdan yox. Məsəl üçün, 2004-də o uşaq doğulub da, düzdürmü? 2004-də doğulub, 2004-də 2005-i cənnə xərcləmişəm, o vaxt hesablayar, o vaxtın dolar kursuna, 2005-də dolar kursuna gətirər, qoyar, düzdür. Mənim illərimi, oğlumun illərini qaytarsa, mən halallıq verərəm. Mən halallıqmı vermirəm. Bu dünyada da, ahirətdə də, obri dünyada da, qəbr evində də, Allah bu dünyada da, obri dünyada da, hər yanda özü bildiyi kimi cavab versin. Qarğış eləmirəm, hamınızın ayrı-ayrı, tək-tək bildiyi kimi cavab versin. Amma başınıza nəsə gəlsə, bədbəxt olsanız, kəsib olsanız, inanın, Allahım cəza nədir, Allahım bu sınaqda deməyin. Müslümün uşaqları, Müslümün arvadı, Cəvahir qarısı, könül, hər biriniz, hətta Müslümün o dinli imanlı qardaşıdır.
biz evli olanda qardaşım mənə yaxşı münasibət bəsləyirdi. Amma biz boşanandan sonra o dinli imanlı, mən dövlət orqanlarında işləmirəm, dövlət orqanında şəhər atırdı, rüşvət alır, biz rüşvət almırlar. Rüşvət almayayım, yəni dinli imanlıyam, orucda namazda ata yarısı əmi, sən bir dəfə gəlib başına sağal çəkmirsən. Və sən müslüm, əgər sən kişi kimi getmirsən, o zaura deyirsən ki, mən 270 manat ödəyəcəm, kişi kimi də o ərizəni yaz. O ərizəni bilsə necə yazırlar? Lap yazırlar ki, həqiqətən 70 manat təyin edilmişdir, amma mən övladıma hər 70 manat təyin edilməyinə rəğmən 270 manat sərf edirəm. Əgər və sən əgər 270 manat ödəyəcəkdinsə, o mənim də uşağımın yox, o uşaqların, sənin ikinci nikahdan olan uşaqların boğazından kəsib niyə vəkil tuturdun? Yəni ki, mən uduzdum, mən operasiya gedib onu ala da bilərdim. Mən Allahın əsəbindən oynamaq istəmədim sadəcə. İnan. Və mən sənin yaratdığınam. Ən ilk müəllimlərim sənin anan, sənin bacın oldu, sənin qohum əqraban oldu. Ola bilsin, mən niyə çəkirəm bu videoları? Onun qohum əqrabaları elə bilir ki, gəlirlər buna baxırlar, buna pullar verirlər mənim oğluma. Bu yox, mənim sevim, bizim oğlumuza da, yəni ortaq oğlumuza. Ola bilsin, deyir ki, gedirəm qapını döyürəm, rəhimə açmır. İyi, yalan. Mən bu vaxtacan demişəm, gəlsin. Atası indiyəcən gələ bilər. Mən hətta dedim, uşaqlar da gəlsin, bacı qardaş da. Amma indi deyirəm ki, o söhbətdən görə neçə vaxt keçib. O bacı qardaş da bu boyda vicdan olsaydı, o həngaməni bilirlər. Niyə gəlib qapını döyərdilər də. Deyərdilər, atamız ayrı, Rəhimə xanım. Lap Rəhimə xala, Rəhimə bibi, Rəhimə ana. Amma biz ayrı, atamızın, bizim günahımız yoxdur ki, biz atamızın övladlarıq. Biz lap bilməmişik, uşaq olmuşuq. Amma indi bilirik ki, gəl, onu desəydi. Ondan sonra 18 yaşına can heç, 18 yaşından indi 20-21 yaşınızda can o halallığı vermirəm. Ondan sonrakini verməyə çalışardım. Amma o atadan vicdan olmaz ki. Və mən anladığım qədər yenə də şər atmıram. Biz 98-də ayrılmışdıq, amma 2002-də axırında rəsmi ayrıldıq və heç vaxt o yaxınlaşmasa da rəsmi ayrılmırdı. Mən belə başa düşdüm ki, onun həyat yoldaşı əxlaqi dəyərləri yüksək olduğu üçün və ailəsi də rəsmi evli adama, evinə qapısına elçi girilən rəsmi evli adama hərini verib, nişanlandırıb. Nə oldu, elə biz boşanan 10-15 gün sonra evləndinizmi? Əxlaqi dəyərlər. Daha nə gözləmək olar ki, o uşaqlardan. Uşaqların günahı neymiş ki? Yəni, bilin, mən hər yana şikayət etdim. Dövlət baxar nə yaxşı, baxmaz nə yaxşı. Mən həmişə demişəm ki, dövlət cəzalandırsın mən şikayət etdiyim insanı. Valla. İlahi ədalətlər olub, olacaq da. Mən İlahi ədalətlər videoları hər üç səhifəmdə və YouTube kanalımda paylaşıram. Hələ iki dənə də öz həyatımdan paylaşacağım. Və daha çoxunu paylaşacağım. Yəni ki, var. Yəni, ilahi ədalət elədir ki, hər kəsi mükafatlandırır da, cəzalandırır da. Yəni ki, Allahın mərhəməti böyükdür. Allah deyir ki, boynunuzda bəndə haqqı ilə gəlməyin. Hələ o bəndə sənin xəstə övladınsa, onun haqqına girirsənsə. O bəndə sənin xəstə qardaşınsa, haqqına girirsənsə. Çədim, bağışlayın. Eləmədiyiniz ibadətləri, qiymədiniz qiyimləri bağışlaya bilər. Amma bəndənin haqqını. Hətta yas verəndə belə bilirəm ki, haqqa, ölən adam haqqı, halallıq istəməsə, gərək onun qohum əqrabası gedə halallıq alır. Əgər qarşı tərəfin halallıq verib-verməməsi də azaddır. Dinimiz demokratik dindir əslində. Halallıq verməsə heç bir ehsan qəbul olunmur. Halallıq verəndən sonra ehsanı aparırlar. Məsəl üçün, qurban kəsirlər ehsan və onun qayda qanunu var və qarnı dolu toxlara yox, bu xəstələrə, həqiqətən imkansızlara paylayırlar. Yəni, qanun, dinin də belə qanunları var. Nə olsun ki, mən dindar deyiləm? Görürəm də, siz necə dindarsız. Nənəsi bətnimdə cavab eləyirdi, az qalıb boğub öldürürdü, indi hicab örtür, Allah çıxardı xəstə nəvəsinin qarşısına, qaçır. Dinli imanlı əmi, tursamı, bir dəfə başına sığal çəkməyib, atası da 100% namaz falan qalır. Nə olsun ki, siz dinli olun, imanlı olun, namazda, orucda olun, mən olmayayım. Hansımız daha yox, hansımız ucayıq, bunu Allah bilir. Belə, daha bilmədim kişinin sözü, deyil, kişinin sözü bir olar. Kişi kişi olmalıdır. Kişi fiziksəl kişiyə kişi demirlər. Fiziksəl kişi hər kəsə qadın qız doğulur, oğlan doğulur, qadın doğulur, kişi doğulur. O fiziksəl yox. Qadın var, kişi kimi qadındır. Kişi var, 7 qız olmaq ondan yaxşıdır. İstəyirsən təhqir kimi qəbul elə, fakt budur. Amma siz onu görsəz, deyərsiniz ki, elə mələkdir ki, o mələkdir Rəhimə İfritə. Nə isə, hələ davamı olacaq, sizləri sevirəm, hər zaman xoşbəxt olun.